P Group təqdim edir. Yalnız bir gün, 9 fevral, Qafqazın ən böyük biznes oteli olan Bulvar Oteldə Azərbaycanda ilk dəfə olaraq Sevgililər gününə həsr olunmuş 7 gözəl Wedding Beauty Fashion Show adlı mega tədbirdə sizləri gözləyirik. Gecədə 2018-ci ildə dəbdə olacaq gəlinlik və ziyafət geyimləri, makyaj və saç düzümlərinin nümayişi, müğənnilərin çıxışı, mükafatlandırılma, viktorina, unudulmaz şov və əyləncə sizi gözləyir. İştirak etmək istəyənlər üçün əlaqə telefonları 055-979-2597, 050-450-7097.